sponsorları: Ruski Vkus, cinsi zəifliyi aradan qaldıran təbii Anantra. Biznes gelmir, şoşu, biznes gelmir. Hep biznesin vaxtını ne keçdikdən sonra? Elə biznesin, elə biznesin vaxtıdır şoşu. Nə qədər iqra oynayanlar, nə qədər o firmada tık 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 tık. Nə qədər gəlir? Təzə oyun çıxıb, təzə oyun çıxıb. Nə çıxıb yəni, nə çıxıb? Kiç şeyler oynuyorsan burada. Şöşü bak biznes gelmir. Mebel çok satılır. Biznesin bak. Bak geldik dedin ki maçlarda güya. Ben ne bileyim mebel çok satılır. Madeyle açar bir işte. Ne yapar açtır da bu. Biznesin bak. Gelin kovumuzun toyunu. Gelin felaket ya. Kimin toyunu? Felaketin toyunu şöyle. Bunu mu haber eder de şöşü. Bak hadi canımı atıp fırladırım bu yaktan. Ben sana ne fel haber edeyim? Sen de işinden başını çıkıp. Ne halim dayı ne halim. Gelmişsin bana. İndi deyirsən ki, fəlakətin toyudur. Mən bu biznesi yaratmasaydım, toya nəfus alacaqdım sən. Evet, bilmirəmşəm mən. Aysan, görsən şöyle. Daha aldım şəmən, siz de düzdürsün. İndi kalın ki, bu geç fəlakət nə var ya? Da bilir mi toy nədir, nişan? Bu geçdi. Hemen gedib onu başa salacağım. Palat qazad mənliydi. Sonra bəzəyəcəm evi, hər şey mənliydi. Palat qotoyu olacaq. Bəli, palat qotoyu. O nədən şahlıq sarayda yoksa? O həm də baha düşür, çünki baha düşür. Fəlakət deyəcək, qohumu biz eləməliyik palatqanı, onu bilir. O baha düşür. Çünki bax, sağdakı mebili 5000-ə satmışam. Yaxşı pul gəlir. Fəlakət gəldi, nə edir? Qoy atarı ki. Nə edir? Qoy atarı, gəl bana atarı. Şəminin qohumu elə şey deyər. Xəyir Şəmin, o da bizlə məşğul olmalıdır. Acaba olmur. Geç bir şeylər eləyir bu. 24 var şöşü. Nə? 24. 24. Maşın? Hə. Hə, əcbət, qapıda deyir maşın. 24-də minib gedirik. Hara şöşü? Maşdağanın düz mərkəzinə fəlakətin yanı. Fəlakətin toyda maşdağanın. Maşdağın sözü var, nə var da belə? Onun qabağında düz palaz kuklar var. Söz verirəm, orada yiyecek. Maşdağada daha özünə ağırlar var. Bir dəfə özümüzü gec apardı, sonra bizi tutdular, basılar bölməyə. 6-yı çıxanmadı orada. Ona görə özünə ağırlar var, köşü. Yaşı, 24-də mən gedib, mindirəm, qırmızıdır, yaşıdır, fərqi yoxdur. Gedib otururam mən 24-də, sən də gələrsən köşü. Erkən mənim. Bax, dayı deyirəm sana, ağzına gələrdi mənim. Daha keçən dəfə kimi orada maşdağını kırıldığında götürüb özünə yanına mənim kimisə otursun. Yaxşı köşü. Yaxşı. Mən gedib otururam maşına. Yaxşı. Maşeyim köşü. Şəmməliyim, qıpqırmızı bir Mercedes bu. Ay köşü, ay, neyirsən, ürəyim bulanı qısacağım indi mən. Şəhər mənim qorxmayın, heç sən olmayacaq. Şişi deyə bu şişi 110. Şəhər mənim. Fəlakətə evaqa tərəfdə de. Bax, dönürəm bu tərəfə, buna. Nə inirsən, Rusuna esas fırladırsan sən burada, köşü. Şəhər mənim, tapdın fəlakətini. Saxla burada, saxla köşü, düşə. Bilirsən neçə olmasın? Vura-vura gəldim maşını. Dedin ki, uyan, mənim. Gecin biri çıxdı qabağıma. İt gündə qaldı. Gedib bana təzə maşını alacaq. Yaxşı, ev yox, sən Şəminin pullarını oraya, bura, zibil yerə xərcləyəm. Yox, qorxmayın, Şəmin. Zibil yerə xərcləyəm. Bu maşdağat da indi gedib bir dənə fəlakətini toy edəyəm. İkimiz qutarırıq, ondan sonra gedirik. Bax, bu fəlakət bilirmi ki, bu toyda nə qarmaq lazım? Mən gedib... Sən bilirsən, fəlakət ki, toyda əsas budur da fəlakət. Mən gedib onu başa salacaq. Gəlin də ki, o rəvziyyətdir, o Anası da ödəsin, sonra gedib. Toydu da sonra. Dedim, atasını sən döydü, o rəmiz yəni. Nə olub, hə? Nə edir? Vilkanadır, vilkanadır şöşə. Yaxşı, mən gedib falan gedib başa salım. Sən də ki, öz vasiyyə də arsən alayım mən işləyəm. Vasiyyə tapışırıb ki, bir tır kəşli yotu götür. Qəmələcəm, gəbələ. Mən də gedirəm indi, tır oradadır, eşitdiyimə görə, görürəm burada. Xaş-xaş doludur, kəşliyyatı da orada da. Kəşliyyatı iki kisədir, xaş-xaş doludur. Köşü, maşının bakında gizlədim sən də. Benzin zat yoxdur ki, bak. Yox. Yox, ay, sağ ol, köşü. Mən buradan minirəm Gürcistana, qəməri zubay, qəməri zub. Sağ ol, köşü. Gel, bəlkə mən 7-də, 8-də gələ bildim toyda. Yaxşı, mən. Gel, buna başlasan, gizləməsin toyda. Yaxşı, mən də gelib, bu gizli başa salmaq mənim bu adım. Eysə, bayaqdan səninlə söhbət salır, tutur da bizim söhbətimiz tutur. Eysə, mən sana deyirəm ki, güllər bu, güllər heç olmasa dağıtdığını mən deyim də, acından səni sən yemək yeməmişəm mən. Acı, qızı, eysə, məni, mən
yönetici de işidir. Hə, bura bax, deyirəm də. Deyirəm sana ki, sən eləmə də. Deyirəm sana ki, 1000 dəfədir gülüyürsən də. Gülü nə qədər gülüyürsən. Bir şey mən deyim də, görüm daxtıdır, yoxsa pisdir, adamın pis etdiyi nəsə demir. Görüm, baxıram da, bayağıdan ona baxıram. Buna baxın, mənim sarılıq, bu qoyunu saxlayın, haçandan mənim olacaq. Salamın. Buna da əl uzatda yeşil kiz. Kiş danışma, qoyunun nəyini əl uzat. Ay kiş, sənin toyunda xəbərin yoxdur. Təşəkkür edirəm. Fəlaşə, tanıdın baş köşüdür, Şəminin xalası oldu köşü. Şəminin xalası oğlu mənim də xalam oldu. Sağ ol. Deməli bax, indi biz qohum olaraq sənin toyunu eləyirik. Allah xoşbəxt etsin. Xoşbəxt etsin, səni xoşbəxt etsin. Kişkədə bu nədə salıbsan, qız salıbsan. Qoyunla elə bir ki, burada mən də acam, qoyun da alıcı. İstəyən sən də gəl, sən qoyun yerinə qoyan var da, qoyun yerinə qoyan var, narahat olma. Baba, mən deyirəm ki, indi toy gələ bilmərəm, bu qoyunlara o sad verəm. Də mənim qoyun biznesim adıdır. Qoyunlar azad yemləyirəm də, burada qoyunlar toyu üçün. Gələ bilərsən, sənin toyunda gedirsən, qarşı qarşı. Deyirəm, yoxda deyirəm, 6-dan sonra gələrəm, indi gələ bilmərəm. 6-dan sonra, sən 4-dən varsan orada, 6-dan sonra şən mənim rəyəm, sən dün. Deyirəm, yoxda deyirəm, istəmirəm də, mən deyirəm, 6-dan sonra gələcəm, kebab isti-isti gələrəm. Mənim beynimi xərəf eləmə, dün. Bəs qoyunlarım qaldı ki, burada qoyunlarıma da yemək zəhərdir. Bax, fərək et, sənə başa salaram. Toy nə olan şeydir? Toy sənin bax toyundur. Toyda, bir dənə ki, toyda olur, oturur hamısı bir yerdə ağlayır, odur da toy. O yastır, bu toydur. Başqa. Toy nə tər oldu? Toyda nə var? Toyda var, dəy olun. Bir dənə geyinir, bəl kaçsın, ax köyünə, bacaq sanır başına, yayandır, ax pasanda bir dənə qız olur, onun adı gəlindir. Gəlin, bəy olur, sən onda sən gəlinsən də, sən də ağa giymişsən də, gəlin sağ olsun. Hiç danışma, sənin gəlini mən tanıyıram, gedəcəm. Kim? Rəmziyə var, bizim... Yorulmazsın. Gedirik deməli. Deyirəm, istəmirəm də, mən qoyunlarla qalırım. Mən beynimi niyə xarab etsin, ağzına gələn darsan. Fəlak et, bax, gedirik deməli, gəlini götürdük, gəlini. Palat qutuyu orada oynayalım, şəhərin sən toyayın. O kimdir ki, mən gevi onu götürməliyəm? O kimdir? O sənin ayağının olacaq. Mənə görsən, qapıdan girəndə fəlakət müəllim deyirlər, əmə? Ona görə o mənim ayağıma gəlmədi, mən niyə onlara gəlmədi? Bu adət... Ağzına gələn gizliyi danısın. Bu adət... İstəyirəm, adət ələnə gəlsin, mən deyirəm ki, gəlin. Yaxşı, fəlakət müəllim, sən gəl Şirin evindədir, səni gözləyir. Gəl, sənə kostüm alın, geyinirsə, sabah gəlin. Yoxa, mənim belə kostüm elə belə yaxşıdır. Yoxdur, geyinəcəksən. Sən dim geyinəcəksin. Finkan qalır qalsın, onsuz da iç ildir durdasan. Bunların ikisini dəyişəcəksən. Getdin, dedirsən, bu nədir? Elə bir gəlbiçidir. Şöşür. Dəv söz demək istəyirəm sən. Sən burada indi gəlinzad deyirsən, gəlinzad olur da, gəlinzad olur. Bəs bəlkim olur? Bəl, sən olsun, 3 saat dinlə başa salaram. Bəl, mənəm. Bunu bayaqdan dedi, amma mən də gəlmə hazırlaşım. Gir-gir danışım, mənə Sən kimsən? Mən şöşüyəm, şöşü. Dur ayağına şöşü. Dur, o quzunu qoyur da. Gir-gir danışma. Tumarlıyıram, onu tumarlıyıram. Çox gözəl quzun. Tumarlıysan, nə qədər tumarlıysan, tumar. Mənim evinin oğlan pis niyyətim var. Yox, qohum olabiş. Yaxşı, hələdə, sağ. Qohumsan da, çıx barə gedir. Hər şey hazırdır, hamısı kafetlər yüklüdür, hamısı hazır, musikantların yeri hazır, tar, mikrofon, rast, işləyir. Bu da işləyir. Hər şey hazır, bura gəlinlə bir şamlar yanaşaq, bunu düzədək, xoşbəxt olun, su hazır,
Dur sesi ayarım koyayım. Sen ola. Çaldım. Her şey hazırdı. Gönder. Taşan. Işıklar hazır. Falan çok dedim. Tamam bir adımdan çıkıp. Bu muskantar aletlerini gönderdiler özel. Muskantar aletlerini gönderdiler özel yarısına. Zeng edeyim Şerif. Merlim. Alo Şen Merlim. Var Şen dedi. Şen Merlim burada işler yakışı gelmez. Felaketin toyda öyür. Muskantlar gelip çıkmıyor böyle. Ne olur? Olimpiya nedir? Olimpiya görsen. Yaxşı. Səfir dinledi. Yaxşı Şen Merlim. Onda muskantların aletleri burada da özümüz sala bilərik. Yaxşı Şen Merlim. Sağ olun. Sağ olun. Bunda kim çalacak? Ben çalamam yalanı. Cibim yaş oldu. Yaş oldu acım. Koyayım bura. Şemel. Çıxın felaket. Salam meleküm aziz qonaqlar. Bugün felaket bəyimizdən Rəmziyə xanımımızın toydu bugün. Gəlin bir dəmi xalçanı çəkək felaket Rəmziyə. İndi isə bəylə gəlin gəlsin. Hər şey hazırdır. Güzgü də məndə. Lenti də bağlayacağım. Deməli, əz tamaşaçılar, bir dənə hind gözləyin bir dənə. Vağzalı harada qaldı? Vağzalı var. Şöyle təbrik edirəm toydu da Allah xoşbəxt eləsin. Geç danışma qoy onu yerinə. Geç sən nəsən. Atəvənin qapandı sonra gəlin. Tamaşaçılarımıza öz təşəkkürlərimizi bildirdik ki gəldilər bu toya da. Dəvətnaməni də özüm paylamışam. Toya da 100 manatdan aşağı pul pul salana özünüz bilirsiniz. Gördüyünüz kimi nə insan qoy bunu yeməyə baxdı. Gördüyünüz kimi bu gəlibimiz Rəmziyə xanım bu da fəlakətdir. İndi isə gəlib biz şıdırğa gedək buradan. Alqışlar, alqışlar. Ey sənə tanışıq, mən qardaş bacım. Gəlin ağzımızı şirin eləyək, konfetlərdən yiyək, içək. Fəlakət, bunu ver. Qarnım ağlayalı, indi xiyal edim, qarnımıza da ağlayalı. Toy bir abırçılık oldu. Gelin başlayalım oynamağa. Şaşırma oynayalım, ben oynayalım. Bu da toyumuz başlasın. Başlasın, başlasın, başlasın. Şaşır, koyunlar bağırdı, koyunlar sabırsın. Yok, yok, yok. Demeye koy başlasın. Başlasın, toyumuz başlasın. Hemşe felaket beyimizin dediği gibi ağladı ağla. Başladık. Thank you.
Ha, gelinin adını hanım deyin. Gelsin, ey geline bak geline. Oxuyuram, oxuyuram, mən oxuyuram. Bax öz səsinə. Muhafazada ihtiyacı olan da ağzımıza girsən, ağzımıza girsən. Vurub sındıracağam bu kameranı. Gigi gəl çəkirəm. Bu gör bu toydur da gigi. Şöşü, deyirsən toydur, cəmaət niyə ağlamır? Cəmaət niyə ağlamır toydur? Gəl, qoy o mahnını. Qoy. Başlatdı. Gözün 5 dəqiqə sintezatorumu hazırlayım. Fəlakət müəllim. Rəmziyyə xanımımız üçün xüsusi olaraq birinci buraxdıq. Başlasın. Gəlin yanınıza da gəlin.
Sən biz diz bilsən də mən əsəbi adamam, əsəbi adamam. Vurub vuraram səni elə burada ölüb qalarsan. Gec gec çalışma. Gec tupayım bir tupa. Sən axsaq qap. Bayaqdan baxıram indi toyda cəmal sakitləşir. Köşüyə deyirəm köşü çıxır özündən də. Bu gəlin üzünü niyə bağladın? Niyə bağ? Birdən Sərvən o Sərvən gəldi. Kişi çıxardı. Kişi çıxa mən də pis. Ha bala Sərvəni məşəli bazın gəldi. Kişi çıxır. Məşədi bazın gəlin kişi çıxır. Sən gec gec. Nə fərqi var? Hələ məşədi baş səhv. O adı yoxdur. Olmasın bu olsun, olmasın bu olsun. Mənim üçün qoyublar ki, fəlakətəm də bir də görün səhv edirəm olmasın. Gec gec danışma, tupay. Çünki ikincisindəki koordinat maşınlar gəlin zibalına aparırlar ki, başqaları görməsin. Amma mənə olan mən ağsaqqal adamam. Bəlkə xeyir cavab verdim. Bırak qoy gedim. Keş bir yana görəyim, gici danışma, ağsaqqal adamsan. Gici danışma, sən heç boynuna yaraşmır, nə ağsaqqal, boynuna buxunur. Yox, mən xeyir dua verirəm ona. Hə, yaxşı, gel nə xeyir dua. Sən da bura bax, sən, deyirsən ki, indi sən gəlinə xeyir dua zad versən, götür. Bax, əgər sən gic tutarsan da, əgər belə duyar. Çox sağ ol, təşəkkür edirəm də o gic. Bir az da belə eləsən, gəlin sənə qoyar, çıxır gedər atasının evinə. Ancaq mən istəməm ki, gəlin toyda atasının evinə gəlsin, ona görə də qoy aparım, mənim yerim. Doludur. Qoy onu da saxlayım yanımda. Doludur. Hara aparsan? Deyirsən mənim yerim doludur. Gəl hara bayırdan alır. Yox, evim, otağım doludur da mən gedib alarım, onu saxlayacağam. Onda ağsaqqal. Burama get gəlinə soruş gör neçə gün sizdə qalır, neçə gün bizdə. Mən bilim də heç mən hara aparım götürüm. Ölənə qədər istəsə qala bilər. Mənim yerim dedim də doludur. Bir də əlini ver. Keş otur burada. Mən çıxım geyim də. Mən nə edəm? Gəlin dedim. Hara gedirsən? Səni tanıdım o gün. Sən getsən sağ ol olacaq. Şəmin də çəkə mənim üstümə qışqıracaq. Bilirəm mənim Tom deyəsən ki bizə gedir. Amma sonra burdan sizə gedir. Tamam. Ona görə mən də çıxım geyim də burada. Yaxşı, gedirsən get. Tıfayım biri tıfay. Mən oturaram. Aldım bərk mən özüm. Bir dəfə vaxtı gəlsin. Axsaq qana fəlakət qoy oynasın. Baxın görün mal necə maldır. Tıfayım biri tıfay. Ağsaqqa, gör iri buynuzudur, kiçik buynuzu, mən bilim də, mən Çin malıdır, Azərbaycan malıdır, Türk malıdır, mən bilim də. Geç-geç danışma, tufayın biri tufay, yaxşı malıdır deyəsən, başından da yaxşı, yaxşı, indi isə bir almaqlı gəlsin, oynayaq. Buyur, buyur. Gözlə. Hər aparsan, mən gir-gir, o tərəfə fırlanam, bu tərəfə. Bir dənə gözəl mahnı gəlsin, qoy. Oynayaq da qəşəng-qəşəng də. Dəyib gecdik takma fəlakət. Sən gecdik taksan, sonra səni heç kim tanımaz deyirlər. Bu şəhərin qorxma gec fəlakətdir. Deyən, hə. Gəlsin bir dənə gözəl mahnı. Gəl bura. Hə, gəldim. Şeydir. Bir də mən əvvəllər bir də AK
Akif var idi. Akif, klarnet Akif. Klarnet Akif deyirlər. Gedirdim yanına klarnet öyrənmişdim. İndi bir dənə taxta klarnet götürmüşəm, çalacağam onu. Bir dənə qəşəng mahnı salım. Ağsaqqal da dursun, oynasın. Həm hə, hə. Çalıram bir qəşəng mahnı. Gözləyin, gözləyin. Hə. Hə. Deyəm klarnet götürürəm. Hə. Sifariş edeyim. Bir daha gözlüyüm. Bəyimiz bir dənə şey mahnı xoş deyil. Dırın, dırın, dən, dən. Bəyimiz bunu fəlakət oynayır, bunu təsir evdən. Mən indi bəyimizin şərəfini sağlam bunu. Asaka, sənə görə yox, fəlakəti görə. Sən acı. Yaxşı. Yaxşı, çay. Şoşun gözümdən ilaq çək baxam. Hə, gəl, gəl, ayı çək, ayı. Bir dənə, bir dənə, bir dənə, bir dənə, siz bura. Gözlə. Aha, evə saxta qapa, siz.
Nasıl? Ağsaqal, nəyə görürsən sən ala? Gətir, iç sən. İçsən, sən qorxma. Şaşı görməsin bizə kameraya işləmən. Ağsaqal, sən dayı, dost sənə qardaşsan, falan görə deyil. Sən qardaşsan, qardaşsan. Ha, düzdür, sən mən sənin qardaşsan. Qardaş yox, hey, qardaş yox, böyük qardaş, böyük qardaş. Ha, sən bizim nəsin, nə bilim ala, nə bilim, sən mən söyürdüm ala bala. Ha. Amca azma. Ha, amca azma. Ha, ha. Sen dayı, sen de böyle adamsın. İs, bak ben de sana. Dabız, dayısın. Gel, iç. Ama son kere alayım ki. Yok, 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 kalkma, kalkma. Ha, iç. Sen kaçı be, aç. Ha, iç. Felaket kimdi ana? Felaket kimdi? Ha, felaket. Deşelim bana bak sakalı sözü yani. Deşelim. Ha, dur. Sen bak sakalı aldım sana ha. Ha, ciddi tak. Ne de gel. Ha, gelindi, ne gelindi. Dur. Ana. Ay, ne demişsin sana bak sakalı. Ne demişsin sana. Dur. Dur. Ben sözden sen ne diyen ama. Ben durum bir tane karnım ağladı. Ah sakal sen gel. Ben de gelin bu felaketi tapım. Gizli tapım gelme tuzdur bir yerine. Ha, ne yersen sen mahnı. Koy mahnı. Koy mahnı, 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 mahnı istiyor. Ne mahnı istiyorsan Aksakka? Ne? Oynayayım sana, tutamayayım zurna, düdüt. Ne istiyorsan sen? Hansı mahnını istiyorsan? Hansı mahnını istiyorsan? Sen alın sana. Aa, kadın kişi var ya, kadın kaptı. Onu bak, sen de tutamayın bak. Dur. Ne düdüt. Aa, düdüt, siz oyna. Bu da ne bu? Bu ne da var? Oyna. Güllər sat görürsün. Daldan çək biraz kamera operatoru qatır. Tapdağacın ayazı nə günahı var idi?
getirdi bir karışkalı taftaladı. Hə, neyse, indi danışam. Şöşü, sana demişəm ki, az gözlü eləmə. Deməli, bu günləri fəlakət bəyimizin toyudur, toyudur, toyudur. Mən onun salamlayıram. O gün olsun, böyük toy olsun. Uşaqlarım da əlbisinlər, kəsinlər. Hamınıza, bunu niyə belə qoyursan? Hamınıza təşəkkürlərimi bildirəm ki, gəlib oturmuşsunuz burada. İndi gözəl bir mahnı oxuyacağım, siz də heyrətə gələcəksiniz. Köşəyə də təşəkkürlərimi bildirirəm ki, oynayacağım, heyrətə gələcəksiniz. Mən biraz Moskvadaydım, gedmişdim Moskvaya. Jüdü jüdü bülü. Bəyimizin ən yaxın dostları, xala oğlumuzdur o. Mən Köşəyə təşəkkürümüzü bildirirəm. Bu palatka toyunu yaratdı bizim üçün. Təşəkkür edirik, təşəkkür edirik. Süfrəyə baxın, süfrəyə. Daha nə yoxdur süfrəmizdə? Hər şey var, hər şey var. Hə, Köşə, bir dənə bir bəyin dostları kimi oynayaq da Köşə. Oynaq, oynaq, sən mənim, oynaq. Qoysunlar, bəyin biz də bəyin bir dostuyuz. Thank you.
Tamaşaçılar, bu mahnımızı oxuduq. Bu fəlakət bəli Rəmziyə xanım üçün. Bəli. Toyun artıq sondur. Toyun artıq son dəqiqələrdir. Biz baxın gəlin bura. Biz Rəmziyə xanımımızla fəlakət bəyimizi yola saldıq. Onlar getdilər evlərinə. Xoşbaxt olsunlar, xoşbaxt olsunlar yenə. Yenə də Şövşüyə təşəkkürümü bildirirəm. Sonra bir bizim qohumumuz var. Alnı çəkməyib, alnı çəkilməsini istəmir. Bu qalstuku göndərdi bizim üçün. Ona da öz təşəkkürlərimizi bildiririk. Sonra bir dekorasiyona görə öz təşəkkürlərimizi bir qohumumuz var. Ona təşəkkürlərimi bildirirəm. Sonra bu gülləri də biz Salman adlı bir kişidən almışıq. Ona öz təşəkkürlərimizi bildiririk. İkisi yansısa da eybi yoxdur. Fəlakət tupo yandırdı onları. Bu xoşbəxt onun xalçasını da qonşudakı bir bizə kişi verdi. Ona da təşəkkür edirik. Tarı bizə İmran qaqaşımız verdi. İmran qaqaşımız. Gəlsin onu lobundan öpəcəm. Təşəkkürümü bildirirəm ona. Bunu da bizə kim verdi bunu, kim? Hə, bunu gəlinimiz öz elindən götürmüşdü. Vermişdi bizə. Təşəkkürümüzü bildiririk. Şöşü de mənim. Termosu da gəlin götürmüşdü. Dedim də şqaf açım qoyum da. Şöşü de alım fonlu mikrofonu. Şöşü deməli axsaqqana fəlakət getdi. Sən də sumkanı götür. Bir dənə mahnı xotdasından biz də çıxaq aradan da. Şöşü bir dənə mahnı xotdasından. Bir dənə mahnı. Mahnı diyor ama. Bir tane mahnı xortasını. Hə, təşəkkürlərimizi bildirdim hamısını. Yeməklərə görə. Elə bu qonşuluqda yaşayan bir arvad var idi. Pişirdi, verdi bizə. Sağ olsun bu kebabları dağıtdı. Operatorumuza da təşəkkürümüzü bildirdik. Bayaqdan əlləri sınır onun orada. Çox təşəkkürlərimizi bildirdik. Hamısına. Qoz fındığı da ki, heç nə. Bazardan şöşü götürüb oğurlayıbdı. Dayı onun anını çəkmək istəmirəm. Kim alıbdı? Kim alıb? Allah canını sağ eləsin. İndi bir dənə mənim burada şəklimi çəkin. Sağ olsun bizim operatorlarımız, şəkil çəkənlərimiz, hamısına təşəkkürümüzü bildirik. Şöşü, bir dənə mahnı fırlat oynayaq biz sonra bağlı. Mən özüm çalacağım. Mən özüm öz əlimdən çalacağım. Mən şöşü, gözlə. Üçə axşam oldu. Gözlə də axşam. Hava zad qarav. İndi bir dənə mən buradan bir fondan çəkin. Deməli, bu toyda deməli pul yazdıranlara gəlmək istəyirəm mən. Mən divarda yazmışdım ki, 100 manatdan aşağı salan 3 nöqtə qoymuşdum. Amma salanlar olub, Şirin salıbdı. Sonra orada kim salıb? Kim salıb bə? Hə, deməli, bir dənə əlifba adlı kişi var, əlifba. O yazıbdı 50 manatdan, 100 manatdan aşağı salıb. Ona görə də o nöqtələr onlara gedir. Biz də oralara qədər bilmirik. Şöşü, indi bir dənə mahnı fırlat, gələk biz oynayaq da, qol qısasımı oynayayım mən orada. Gözlüyüm sən mənim. Şöşü, buyur, nəqəs. ATV-yə təşəkkürlərimizi bildi. ATV mikrofon verdi bizə. Sağ olsun. Küçə uşaqları idi, olmadı Şöşü. Yox, ben tüm uşaqları. Hə, tüm uşaqları. Tüm uşaqlarının mantığı. Şirinliyi yığındı.
Sağ olun. Çöşü gel, çöşü gel. Sarpan yaptım, bunu yapamayın. Çık ey çöşü, çık getdi ya. Felaket, kül senin başına. Hala yok. Buradan çöşü gel. Çocuğunuz koyun. Satın bunu. Yeah.